Ölkə xəbərinə baxırsınız. Taxıl əkini ilə məşğul olan fermerlərin arpağa marağı daha böyükdür. İndi təsərrüfatçılar əsasən heyvandarlığın yem bazasını gücləndirməyə üstünlük verirlər. Bu səbəbdən də arpa əkilən sahələr hər il artırılır. Tərtərdə də təsərrüfatçılar heyvanların yemə olan tələbatını qarşılamaq üçün ötən ilə nisbətdə bu il daha geniş sahədə arpa kinə aparıblar. Həm də arpa əkmək fermerlərə hər tərəfli sərfindir. Keçən il biz e, taxıl, arpa, əhmişdik, bitki seçmişdik. Biraz ilə bir sudan e, yəni e, əziyyət çəkdik. Məhsullarımız belə aşağı oldu düzü. Amma bu illərim artıq mən 29 hektar arpa əkin aparmışam, e, taxıl əkin aparmışam, yonca əkin aparmışam, suvarmadan çıxartmışıq. Yəni e, bizim də məqsədimiz budur ki, yem bazasını möhkəmləndirmək. Yem bazasını möhkəmləndirəcək bu il. Bəli, mən arpa sahəsini çoxaltmışam düzü. Foyz əkinində arpa sahələrinin fara şəkilməsi malqaranın yaşıl yem ehtiyatı üçün nəzərdə tutulur. Fermerlərin bildirdiyinə görə, tez düzələn arpa sahələri heyvanların qaba yemə olan tələbatını da azaldır ki, bu da təsərrüfatçılar üçün xeyirli dəstəkdir. Yazın ilkin ayına qədər otarılan arpa sahələri təkrar suvarılmaqla həmin sahələrdən daha sonra dən əldə ediləcək. Bu da heyvandarlıqla məşğul olan fermerin qüvvətli yem ehtiyatının artırılması üçün nəzərdə tutulur. Otarılmayan sahələrdən isə təsərrüfatçılar 2-3 sentner az məhsul toplayacaqlar. Bir sözlə onlar taxın əkiləndə heyvandarlığın yem bazasını gücləndirməyə üstünlük verirlər. Bu məqsədlə daha çox arpa əkilirlər. Bu öyrəmişəm 40 hektar taxı, arpa, arpa 40 hektar. 3 hektar yarım da taxıl. Arpanı gör çox almışam ki, həm heyvandarlığın məhsulları artması otarmaq üçün xəsil, həm də ki, bisi verən məhsul yetişmək üçün. Mən bu illəri 40 hektardan 140-150 son Arpa yetişməsi üzrə söz verirəm. Tərtər rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirilir ki, ötən ilə müqayisə etdikdə arpa sahələri daha 925 hektar artırılıb. Ötən il Tərtər rayonu arasında 3505 hektar torpaq sahəsində arpa əkini aparılmışdır. Ümumi yığılan məhsul 13874 ton olmuşdur. Hər hektardan da 37,9 sentdər məhsul əldə edilmişdir. Bu il isə Tərtər rayonunda 4430 hektar torpaq sahəsində arpa bitkisi əkilmişdir. Fermerlərin su qovuşan anbarının suyundan qismən istifadə etməklə suvarma təminatını yaxşılaşdırmaları ümumilikdə taxıl əkilən sahələri genişləndirməyə imkan verir. Daşqın Abdullayev, Elşən Əhmədov, Tərtər. -tər.